Əzək lobdür 50 qram dəvizsiz və sümsüz toyuqun döşətini, 1-2 stəkan xırda doğranmış qozl əpəsi, 4 ədəd orta boy kartof, 4 ədəd bişmiş yumurta, ikisinin sarısını üstü bəzəmək üçün ayırın. 3 ədəd orta boy ev kökü, duz, 6 8 qaşıq xaman, zövqə görə bu miqdarı artırmaq da olar. 6, 8 qaşıq mayonez, zövqə görə bu miqdarı artırmaq da olar. Şüid, üstü üçün rendelenmiş Holland pendiri, üstü üçün 2 bişmiş yumurtanın sarısı. Hazırlanmasa 1. Toyuq ətini bir çimdik duz əlavə edilmiş suda bişirin. Sonra süzün və kənara qoyun. Soyuduğunda əlinizlə didin. 2. Kartof və çəçəvə yumurtaları suda bişirib qabıqlarını soyun. Sürtkəzin iri dişindən keçirib ayrı-ayrı qablara qoyun. Ayırdığınız 2 yumurta sarısını sürtkəzin xırda gözündən keçirin. 3. Hazırladığınız ərzaqları aşağıda verilən ardıcıllıqla servis qabına lay-lay düzün. Toy qatının yarısı, xamanmayınız qarışığı, qozun yarısı, kartofun üstə biri, duz, xamanmayınız qarışığı, yumurtaların yarısı, duz, yerkökünün yarısı, xamanmayınız qarışığı, 4. Layları eyni şəkildə davam edin. Ən üstə qalan üstə bir kartof olmalıdır. 5. Ağırıncı layının üstünə və istəyə görə salatın kənarlarını xaman mayonez qarışığı sürtüb üstünə Holland pendiri səpəştirin. Şüyüd yarpaqları və yumurta sarısı ilə salatı bəzəyin. Videoya baxın 6. Soyuducuda ən az 1 saat saxladıqdan sonra süfrəyə verin.